Lənkəran şəhər icra hakimiyyətinin başçısı hörmətli Talib Qaraşov. Mən Əliyev Akşin Böyükağa oğlu 74 saylı Lənkəran kənd seçki dairəsindən Azərbaycan Respublikası Milli Məclisinə keçirilən növbədənkənar seçkilərə deputatlığa namizədəm. Sizə bildirmək istəyirəm ki, seçki qabağı təbliğat və təşviqat kampaniyalarında dairəmə daxil olan məntəqələrdə, kəndlərdə müxtəlif problemlərlə üzləşmişəm. Problemlərin əsas səbəbləri yerli icra orqanlarının, bələdiyələrin, məktəb direktorlarının mənim qanunda nəzərdə tutulmuş hüquqlarımın ciddi sürətdə pozulması və tapdalanmasıdır. Qeyd eləmək istəyirəm ki, bu problemlərin əsas səbəbi kimi yuxarıda verilən tapşırıqlar əsasında qurulduğunu söyləyirlər. Mənə bu cür sözləri ünvanlayan şəxslərə soruşanda ki, sizə kim ixtiyar verib və yaxud səlahiyyət verib, onlar mənə bildirirlər ki, bizə yuxarıdan tapşırıq verilir. Əvvəla bildirmək istəyirəm ki, seçki müddətində mənim səlahiyyətlərim, toxunulmazlığım Azərbaycan Respublikası Konstitusiyasıyla təsbit olunur. Mən də cənab prezidentimiz İlham Əliyevin seçki qabağı gənclərə müraciətinə səsinə səs verərək öz namizədliyimi xalqın iradəsi ilə, dəstəyi ilə irəli sürmüşəm. Məktəb direktorları vətəndaşlardan şəxsiyyət vəsqələrini qanunsuz olaraq yığır, müxtəlif yolla, səyyari formada, adi kağızlarda vətəndaşların siyasını toplayıb yığırlar. Və sizə bildirmək istəyirəm ki, bu şəxslər qanun qarşısında öz cəzasını alacaqlar. İlk öncə sizdən müəyyən şəxsləri bu işlə bağlı çağırıb cəzalandırmağınızı xahiş edirəm. Əgər bu belə olmazsa, seçki də şəffaf olmaz. Azərbaycan Respublikası Konstitusiyası və ya seçki məcələsi kobud şəkildə pozulmuş olacaq. Və mənə müxtəlif təhdidlər, müxtəlif yollarla şantajlar olunur, müxtəlif zənglər olunur. Lakin mən bütün bunlara bildirmək istəyirəm ki, müasir Azərbaycanın memarı olan ümummilli lider Heydər Əliyevin siyasi kursunu qəlbən qəbul eləmişəm və onun arzularından biriyəm. Və əbədi olaraq da belə qalacaq. Və cənab prezidentimiz İlham Əliyev və onun varislərini də dəstəkləyəcəm. Cənab prezidentimizdən başqa heç kimlə bu Azərbaycanda qorxmuram, etimad etmirəm və sonunda da demək istəyirəm ki, ilk öncə sizə hörmətim var. Sonda da bunu demək istəyirəm ki, ilk öncə sizə hörmətim var, lakin bu saxtakarlıqlar, özbaşınalıqlar davam edərsə, bu hədələr davam edərsə, bildirmək istəyirəm ki, nə sizdən, nə də sizin hədələrinizdən qətiyyən qorxmuram. Mən Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevə, Azərbaycan Respublikası Konstitusiyasına, Azərbaycan Respublikası qanunlarına, bayrağına, gerbinə, xalqına xidmət edirəm və sonuna qədər də, son damla qanıma qədər də xidmət edəcəm. Sizin kimi şəxslər məni heç bir hədə ilə, qorxu ilə öz iradəmdən, öz yolumdan döndərə bilməz. Çox sağ olun.